2020 Hyundai Sonata 1.6 motor Limited. Maşına qabaq bufer lazımdır, obersovka lazımdır, fara lazımdır. Deməli, krılo lazımdır. 1.6 motordur, 56.500 yol gedib Limiteddə, 360 head-up, polnu fullda. 6500 dirhəm, 1800 dollar start qiymətidir. 360 kameradır, pavorotnikli güzgüdür, açarsız girişdir, belə bir disk təkərlə. Deməli, 1.6 motor Limited, panorama damdır. Avtomobildə əlavə bir zədə yoxdur. Salona gəldikdə zolaq tanımadır, Bose səs sistemidir, elektron pribordur, lipstopla multiruldur, head-up'ıdır. Heç bir airbag də atmayıb maşında. VIN kimə maraqlı olsa, VIN nömrəsini yoxlaya bilərsiniz. Çox ucuz qiymətə ala bilərik bu maşını. Təmir xərci də çox az olacaq. Kimə maraqlı olsa buyursun, yazsın, qardaşlar. Alıb göndərək.